70 min manata 3 otaqlı, kupçalı həyət evi. Dəyərli dostlar, hər vaxtınız xeyir olsun. Xırdalanda prospekt yoldan cəmi-cümü 200 metr içəridə gördüyünüz kimi həyət evi kupçalı, dörd bir tərəfə qoşa daşla inşa olunub, evin dörd bir tərəfinə keçmək mümkündür. Balaca xudmani həyət yanı sahəmiz də var, əziz əzizlər, gördüyünüz kimi. 3 otaqlı paket kupçalı, evin də torpağında kupçası var. Gördüyünüz kimi girişdə belə bir mətbəx yanı sahəmiz var. İstəyə görə sürmə qapılarla buranı bağlamaq da mümkündür, dəyərli dostlar. Keçid alaq otaqlarla bir-bir tanış edim sizi. Bütün otaqlarımızın pəncərəsi maneəsizdir qarşısı. 70 min manat 3 otaqlı. Xırdalanda demək olar ki, bu qiymətə 3 otaqlı evlər nadir hallarda olur. Bu qiymətə yəni. Pərdələr, çılçıraqları hamısı hazır vəziyyətdə, dəyərli dostlar. Hazır vəziyyətdədir. Sancaq qovşağını göstərim. Pəncərələri gördüyünüz kimi öz həyətinə baxır, əziz izləyicilər. Qoşadaşdır, köhnə tikili bir evdir, uzun illərin tikilisidir. Sadəcə sıfırdan restavrasiya olunub. 3 otaq kupçalı 70 min manat. Ətraflı məlumat üçün buyurub zəng vura bilərsiniz.